Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk edərək bizə dəstək olmanızı xahiş edirik. Erməni silahlı qruplaşması Ağdamda Azersel əməkdaşını atəşə tutub. Hadisə bugün Ağdamın işğaldan azad edilmiş 7 Xırman adlanan ərazisində qeyd alınıb. Belə ki, ərazidə peşə fəaliyyəti ilə məşğul olan 1993-cü il təvəllüdlü Bakı şəhər sakini Rəhimli Anar Məhəmməd oğlu erməni silahlıları tərəfindən atəşə tutulub. Nəticədə Rəhimli qolundan güllü yarası alıb, yaralı xəstəxanaya çatdırılıb, onun həyatı təhlükəsinin olmadığı bildirilib. Digər məlumatda isə bildirilir ki, Azərbaycan daha 5 erməni hərbçini qarşı tərəfə təhvil verib. Həmin şəxslər 2021-ci ilin 16 noyabr tarixində Ermənistan Silahlı Qüvvələri tərəfindən dövlət sərhədinin Kəlbəcər istiqamətində törədilən təxribatın qarşısı alınarkən saxlanılan erməni əsilli hərbi qulluqçulardır.